Qarabağda gərginlik davam edir. Məlumata görə Hayların Artsaq adlandırdığı Qarabağda böyük miting gözlənilir. Yerli xəbər verir ki, bu barədə Coxovurt qəzeti məlumat dərc edib. Qəzet öz mənbələrinə istinadən yazır ki, yaxın vaxtlarda, yəni may bayramları ərəfəsində Artsaqda böyük miting gözlənilir. Mitingin təşəbbüskarı Artsaqda imza toplamanı təşkil edən gənclərdir. Onlara Ermənistanda İnsan Hüquqlarının Müdafiəsi Komissiyasının sədri Taquhi Tovmasyan da qoşulub və 5000-ə yaxın imza toplayıb. Miting Azərbaycanı güya 9 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatı yerinə yetirməyə sövq etmək tələbi ilə keçiriləcək deyə qəzet yazıb. Erməni nəşrinin məlumata görə artıq miting hazırlıqlarına başlanılıb. Qondarma və separatçı rejimin nümayəndələrinin, eləcə də Ermənistan müxalifətinin də bu mitingdə iştirakı gözlənilir. Ən son xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz. Abunə olduqdan sonra butonun yanında yerləşən zınqırov işarəsini də aktiv edin ki, videoları paylaşdığımız anda sizə də bildiriş gəlsin.